Məşhur həkim oğluna cinsi zorakılıq etməkdə ittiham olunur. Məhkəmə açıq keçirilib. Məşhur Türkiyəli həkim Ender Saraç 2017-ci ildən 2021-ci ilə qədər Beşiktaşda yerləşən evlərində 13 yaşlı oğluna cinsi zorakılıq etməyi iddiası üzrə hakim qarşısına çıxarılıb. Ender Saraç üçün müvafiq ittiham üzrə 12 ildən 22 il 6 aya qədər həbs cəzası tələb edilib. İstanbul 34-cü Ağır Cəza Məhkəməsində keçirilən məhkəmə prosesində həbsiz mühakimə olunan Ender Saraç tərəflərin vəkilləri Ailə və Sosial Xidmətlər Nazirliyinin vəkili iştirak edib. Məhkəmə təqsirləndirilən şəxsin vəkilin iclasının qapalı keçirilməsi ilə bağlı vəsadətini qəbul etməyib. İclasda özünü müdafiə edən Saraç çıxışında bildirib ki, boşanma prosesində olan həyat yoldaşı Benan Saraç sosial mediada yayımlanan müvafiq görüntüləri vəkil vasitəsilə yayıb və bu görüntülər süni intellektdə yaradılıb. Ender Saraç bunların ona qarşı quram olduğunu iddia edib.